Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İsrail Müdafiə Qüvvələri Həmasın Qəzza zolağındakı hədəflərinə geniş miqyaslı hücuma başladığını elan edib. Oxu24.com xəbər verir ki, İsrail Müdafiə Qüvvələri Qəzza zolağında Həmas terror təşkilatının hədəflərinə qarşı geniş miqyaslı əməliyyata başlayır, deyə məlumatda bildirilir. Qeyd olunur ki, İsrail təyyarələri Qəzza zolağında Həmasın bir neçə obyektinə, o cümlədən Arsenal və Komando məntəqəsinə zərbələr indirib. Cebaliyadakı komando əməliyyat məntəqəsi də hücuma məruz qalıb. Hərbiçilərin sözlərinə görə ondan İsrailə qarşı terror hücumlarını istiqamətləndirmək üçün istifadə edilib. Xatırladaq ki, oktyabrın 7-sində səhər saatlarında İsrailə güclü raket zərbəsi endirilmişdi. Qəzza zolağına rəhbərlik edən İslamçı Həmas hərəkat hücuma görə məsuliyyəti öz üzərinə götürüb.